WhatsApp ünvanına növbəti dəfə öz şikayəti daxil olub. Məsələ ilə bağlı, qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazır. İndi vəziyyəti ilə sizi tanış edəcəyəm. İlk öncə bu məktəbdəki şagirdlərin ayaq yolusunu çəkib göstərəcəm sizə. İnkişaf etmiş Azərbaycanın ayaq yolusuna gedək baxaq. Baxın, qardaşlar. Bura bizim məktəbin ayaq yolusudur. İlk öncə bunun içərisi ilə tanış olaq. Sonra keçək məktəbin içi ilə tanış olaq. Baxın. Bax. Yəni, bura irgənc bir vəziyyətdədir. Baxa bilərsiniz. Görün bizim təhsil ocağımızın. Bu da təhsil ocağıdır. Bu da buranın ayaq yolusunun nə vəziyyətdə olmasıdır. Baxa bilərsiniz, bax. Bu uşaq bura gəlir. Heç əllərin yumağı su yoxdur, bax burada. Unvalniklər təşkil olunmalıdır. Şagird buradan çıxıb əlini ən azından əlini yumalıdır. Bu məktəbimizin pəncərləridir. Bax, burada bir sinif var. Şagirdlər öz ciblərinin pulu ilə plastik pəncərə alıb yerləşdiriblər. Bax. Bax, bu sinifin pəncərələri. Dövlətimizin pulu yoxdur da, yəni. Dövlət şotuna bunların pəncərələri dəyişilsin. Qalanları salafan, bax, qırıq şüşələr. Yəni, buna inkişaf deyirlər. Əsl inkişaf budur. Məktəbin də 50% bu məktəb. Kəndimizin 50% şagirdləri bu məktəbdə oxumur. Məktəb şəraitsiz olduğu üçün rayon məktəbinə hamı ora gedir. Bir aşağı siniflərində çox hissəsi Salyan məktəbindədir. Amma bu boyda məktəbin yiyəsi yoxdur, təmir edən yoxdur. Baxın, baxa bilərsiniz, indi bu qapı içərisində çəkəcəm. Sinifləri göstərmək üçün burada qapını kilitləyiblər. Amma mən bu qırıq pəncərlərdən çəkə bilərəm. Ucu bura dağılmış vəziyyətdədir. Bu istifadə yararsız olduğu üçün qapılar bağlanıb. Bu isə təzə tikilidir. Bura 3-4 il bundan qabaq bu balaca bir məktəb tikiblər burada. Mən bilən 5 milyon pul ayrılıb, bax buna. 5 milyon pul ayrılıb, heç bura 100 min manat pul yanı xərclənməyib. Baxa bilərsiniz. 9-10 metrənin 10 metrəyə olar haradasa. Belə olmalıdır, səhv eləmirəmsə, bax, da, siniflər. Deməli, 4 dənə sinif tikilib. 2 aşağıda, 2 yuxarıda. 5 milyon yəni pul xərclənib də bunun əmələ gəlməsi üçün. Bu məktəbin emalatxanasıdır. Bunun içində dəzgahlar vardı, dəmir kimi satıb yoxa çıxardıblar. Onlar da yox tutay. Bu adiyyatı qurumlar hara baxır, bilmirik. Yəni, yəqin ki, bizim prezidentimizin bunlardan xəbəri yoxdur. Olsa, təmir olunardı. Qardaşlar, bax, bu da bizim Arbatan məktəbinin içərisidir. Gəlin siniflərdən biri ilə tanış olaq. Baxaq. Baxaq. Məktəbdən, sinifdən tüsü isə gəlir. Bu da Arbatan məktəbinin, bax, odun peçi. Bu odunları şagirdlər evlərindən sunka ilə gətirirlər. Demokot da çıxır yuxarı. Bu aşağıdan gələn isə aşağı məktəbdəki peçin demokodudur. Amma bu sinifləri bu məktəbdə bütün atapilən sistemi olub vaxtı ilə. Baxın. Baxın. Hansı dövrdür ki, təbaşirlə toz torpaq içində yazı yazırlar. Gedək, görək, açıq başqa sinif varsa çəkiliş edək orada da. Baxın. Baxın, burada da əvvəl tikili olub, amma söküblər, yoxdur. Baxın, bax. Bir aşağıdan demək, iki sinifin pəncərləri dəyişilib, şagirdlərin öz pulları ilə də, yəni yığılan pul ilə qalanları bərbat gündədir. Gedək. İndi açaq bir dənə qapısı açıq sinif var. Görək, nədir bu?
Vay, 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 vay. Vay, amma bu məktəbdən savadlı insanlar çıxıb. Savadlı insanlar çıxıb. Böyük vəzifələrdə işləyən insanlar çıxıb bax bu məktəbdən. Bu məktəb Salyan rayonunda ən savadlı şagirdləri yetişdirib, sınaqlarda ən yüksək ballar toplayıb bu məktəbin yetirdiyi sakinlər. Amma indi baxın, bu siniflərin qapılarına da bir nəzər salaq. Görək bu qışın soyuğunda bu sinifdə şagirdlər necə otursun. Sinifin qapılarına baxın. Bu qapılar da, dəyişilən qapılar da var. Onlar da ki, yenə də şagirdlərin öz yəni öz sayəsində yığdıqları pul ilə yəni təmir edilib, təzə qapı alıb qoyulub. Məsələn, bu qapı misaldır. Baxın, baxa bilərsiniz. Yəni, adiyyatı qurumlar bu məsələ ilə dərindən məşğul olsun. Belə. Şey aşağı. Hə, bir son görüntüsünü də çəkim mən bunun qıraqdan. Qoy qıraqdan çəkim. İndi gedək balaca şagirdlərin oxuduğu siniflərə baxmağa. Baxın, bu gördüyümüz isə müəllimlərin ayaq yolsudur. Buranı da çəkək, görək, inkişaf etmiş Azərbaycanda müəllimlərimizin ayaq yolsudur, bax burada. İndi gedək, bu ayaq yolu ilə, bax, bir də oradakı ayaq yolu. Bunu da hansısa bilməm, imkanlı adam, yəni gəlib bu vəziyyəti görüb burada, izgənc vəziyyəti, bax, bunu yaradıblar burada. Bunu dövlət dikməyib. Bunu hər hansısa bir şəxs öz cibinin pulu ilə. Baxın, hə, bura biraz normal vəziyyətdədir. Bura normal vəziyyətdədir. Bax, indi bir şey göstərəcəm sizə. Bax, bu sinifin üstü 2-3 il bundan qabaq qar yağmışdı. Bizim rayona, yəni bilənlər bilir, 25 cm hündürlüyündə qar yağmışdı. Həmən vaxt uçulub, bax, bu məktəbin üstü. Bu, əbii ki, bunun aşağısı sinif idi. Onu düzəltmək əvəzinə sinifi boşaltdılar. Digə bu sinifin içində də bir çəkiliş edək. Bunun qırıq pəncərəsindən. Bax, bu sinif, yəni onun üstü dağılandan sonra siniflikdən çıxıb. Baxın, bir dənə gözəl. Mən yer tapa bilmirəm ki, çəkim sizə göstərim, tərifliyim sizi. Yəni, o bir dənə yer yox. Bir dənə o məktəb var, qapısı bağlıdır, 5 milyon pula, yəni başa gəlib. 5 milyon pula bu məktəbi təzdən söküb dikmək olar amma. Gedək. Yəni, bu da məktəbimizin pufetidir. Bu da məktəbimizin xadiməsi Sədaqət xaladır. Sağ ol.